Qadınların çox sevdiyi bir sıra prosedurlar sağlamlıq üçün ciddi risklər yaradır. Endokrinoloq Yulia Krivoviyaz prosedurların ciddi təhlükələrini açıqlayıb. Mütəxəssisin fikrincə, arıqlamaq, dəri və saçları yaxşılaşdırmaq üçün tətbiq edilən dərialtı implantlar sağlamlığa çox ciddi zərər vurur. Həkim deyib ki, gözəllik salonlarında arıqlamaq, cavanlaşdırmaq və dərini bərpa etmək üçün vitamin damcıları araşdırma olmadan vurulduqda istifadəsi anafilaksiya kimi allergik reaksiyaya səbəb ola bilər. Belə bir prosedurun daha əvvəl mümkün riskləri nəzərə alınmalıdır. Həmçinin mütəxəssis qeyd edib ki, bu cür üsullar orqanizm üçün çox təhlükəlidir. Endokrinoloq salon prosedurlarını seçərkən diqqətli olmağı və qeyri-ənənəvi gözəllik prosedurlarına qərar verməzdən əvvəl həmişə həkimlə məsləhətləşməyi tövsiyə edib.